Şanlı tarixin unudulmaz qəhrəmanı Polkovnik İlqar Mirzəyev. Əskərlərlə çiyin-çiyinə döyüşürdü bizim qəhrəman. Bir amal uğrunda mübarizə aparırdı. Vətən sağ olsun. Aprel döyüşlərində şücayəti ilə seçilən Polkovnik göstərdiyi qəhrəmanlığına görə vətənə xidmətə görə 2-ci və 3-cü dərəcəli medalla təltif olunmuşdur. 2018-ci ildə Azərbaycan ordusunun 100 illiyi yubiley medalı ilə təltif olunmuş və polkovnik leytenant rütbəsindən polkovnik rütbəsinə yüksəlmişdir. Vətənini canından artıq sevən İlqar Mirzəyev həmçinin peşəkar artillerist idi. Onu artilleriyanın atası adlandırırdılar. Onun hazırladığı artilleriya bölmələri düşmənə sarsıdıcı zərbələr endirərək onları məhv edirdi. Tovuz istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olan İlqar Mirzəyev öz ölümü ilə xatirələrdə əbədilik qazandı.